Həmçinin nüxba elit bölməsinin qərargahı dağıdılıb. Bu barədə İsrail müdafiə ordusu məlumat yayıb. Qərargahda 7 oktyabr hücumunun əməliyyat planlarını ehtiva edən hərbi sənədlər və notbuklar olub. İsrail ordusu həmçinin Livan ərazisindəki hədəfləri artilleriya ilə vurmağa başlayıb. Hücumun nəticələri hələ ki məlum deyil. Bundan əvvəl Livandan İsrail ərazisinə hava hücumunun həyata keçirildiyi bildirilmişdi. Hamas hərəkəti ilə İsrail arasında qarşıdurmaların kəskinləşməsindən bəri Qəzzazolağında öləm Fələstinlilərin sayı 18412 nəfər təşkil edib. Bu barədə Fələstinin Səhiyyə Nazirliyi məlumat yayıb. 50 minlərdən çox yaralanan olduğu bildirilib.